Küməsdə işıqlandırma cücələrin böyüməsində böyük rol oynayır. İşıqlandırma küməsdə homogen olmalıdır. Yəni ki, hər yerdə eyni səviyyədə, eyni lüksdə işıq olmalıdır. Cücənin ilk gələn günündə işığın şiddəti 20 lüks olur və bundan sonra da işıq rejiminə keçirilir. Bu da cücənin inkişafında böyük rol oynayır. Məsələn, 0-2 günündə 23 saat işıq, 1 saat qaranlıq rejimidir. Sonra 2 günündən 7 gününə kimi eyni qaydada 23 işıq, 1 saat qaranlıq olur. Ondan sonra da 20 saat işıq olur, 4 saat qaranlıq olur. Bu rejimə riayət elədikdə küməsdə cücənin inkişafı, cücə sağlam böyüyür, stres keçirtmir və istədiyimiz nəticələri ala bilirik. Kəsimə yaxın 3-5 gün ərzində işıqlandırma sabit saxlanılır. Yəni, işıqlandırma sabit olanda cücə stresə düşmür və istədiyimiz nəticəni ala bilirik. Qeyd olunan tədbiqləri yerinə yetirəndə cücədə ölüm azalır və FCR çoxalır, yəni ki, istədiyimiz nəticəni burada alırıq. İşıq zəif olanda ayaqlarda tutulma baş verir, inkişaf zəifləyir, görmə qabiliyyəti zəifləyir və cücə istədiyimiz nəticəni vermir. İşıq mənbələri mütəmadi yoxlanılmalıdır. Nasas lampalar dərhal dəyişdirilməlidir. İşığın paylanması üçün sarımtıl isti lampalardan istifadə olunmalıdır. Bu da quş üçün ən uyğun lampalardır. İlk 2 gün ərzində yem və su qabları sahəsində işıq 25-30 lüks olmalıdır. Qaranlıq vaxtında isə tam qaranlıq olmalıdır küməsdə. Bu da quşların dincəlməsinə müsbət rol oynayır. İşığı kəskin söndürmək və birdən artırmaq olmaz. Çünki bu dövrdə toyuqlar daha həssas olurlar. Əgər gündüz işığı varsa, onu lampalarla birlikdə istifadə etmək olar, ancaq sabitliyi qorumaq lazımdır. Kəsimə yaxın işığın lüksünü dəyişmək olmaz. Çünki bu dövrdə quşlar stresə daha həssas olurlar.